Gəncə şəhər baş polis idarəsinin Kəpəz rayon polis idarəsinə əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Vətən müharibəsi şəhidinə Ehsan Bulağı titirmək adı ilə vətəndaşlara qarşı dələduzluq etməkdə şübhəli bilinən şəxs saxlanılıb. Daxil İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə araşdırmalar zamanı məlum olub ki, şəhər sakini Anar Ağayev yaşadığı binanın sakinlərindən Vətən müharibəsi şəhidinə Ehsan Bulağı titirəcəyini vəd edərək, sakinlərin müxtəlif məbləğlərdə pulunu aldatma və etibardan sui-istifadə etmə yolu ilə ələ keçirib. Saxlanılaraq istintaqa təhvil verilən Anar Ağayev törətdiyi cinayət hadisəsini etiraf edərək, əldə etdiyi pulu şəxsi ehtiyacları üçün xərclədiyini bildirib. Hazırda həmin şəxs barəsində araşdırmalar davam etdirilir.